رَبِّ اشْرَحْ لِي صَدْرِي وَيَسِّرْ لِي أَمْرِي وَاحْلُلْ عُقْدَةً مِّن لِّسَانِي يَفْقَهُوا قَوْلِي. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد, Əziz dəyərli qardaşlar, izləyicilər, yenə Peyğəmbər sallallahu aleyhi ve sellemlə bir saat vaxtımızı keçirək. Peyğəmbər sallallahu aleyhi ve sellem beşəyətə gəlmiş ən xeyli bir insandır və o insan həyatını öyrənmək hər birimizə vacibdir. Və sələb-i salih və onların başda olan sahabələr Qurandan bir ayə, bir surə öyrətdikləri kimi Peyğəmbər sallallahu aleyhi ve sellem həyatını öz övladlarına keçərdilər, onları öyrədərdilər. Və deyirlər ki, bu sizin əcdadlarınızın, babalarınızın əsərləridir, həyatıdır bunu. Öyrənməməklə zay eləməyin. Ona görə gərək onların həyatını oxuyaq, tanış olaq. Və təbii ki, Peyğəmbər sallallahu aleyhi ve sellem həyatını öyrəndiksə, oxuduqsa, orada sən sahabələrlə də tanış olursan, nə qədər sahabələr vaqeid tanımadın, sahabələrlə tanış olmasan, adlarını əzbərləmsən və s. Və siranı keçməyin faydalarından biri odur ki, sən sahabələr də tanıyırsan. Sahabələrinin Peyğəmbər sallallahu aleyhi ve sellem yanında necə sabit qaldığını görürsən, necə Allahın bu dinə yardım etdiyini görürsən. Yəni, təkcə sən Peyğəmbər sallallahu aleyhi ve sellem həyatını öyrənmirsən, həm də sahabələrlə də tanış olursan. Və beləcə bu dərslərin çox böyük bir faydası vardır. Deməli, bugünkü dərsimizdə Hudeybiyyə sülhü haqqında danışacağıq. Hudeybiyyə sülhü haqqında. Deməli, Peyğəmbər sallallahu aleyhi ve sellem hicrətin 6-cı ilində, Zilqaədə ayında, Zilqaədə 11-ci aydır. 12-ci ay hansı aydır? Zilhiccə aydır. Zilqaədə ayında Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrlə birlikdə Məkkəyə doğru gedir. Ümrə ziyarətini etmək üçün. Ümrə ibadətini etmək üçün sahabələrlə səfərə çıxır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem doğrudan da yəni ehtiyat edirdi ki, bilirdi ki, yəni sahabələr Peyğəmbər sallallahu aleyhi ve sellem ehtiyat edirdi ki, Məkkə müşriklər onlara mane olacaq. Yəni bunu təxmin edirdi. Və ona görə fikirləşirdi ki, silahlanıb gedək. Ona görə sahabələr əsərlərdə gəlir, rivayətlərdə Buxarı və digər rivayətlərdə gəlir ki, sahabələr ümrəyə gedəndə öz silahlarını da götürmüşdülər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bu ümrə ziyarətinə gedəndə həm mühacir və ənsarlar, həmçinin ətrafda olan bəzi ərəbləri də özü ilə toplayan, İslamı qəbul etmiş ərəblər, yəni Mədinədən xaricdə yaşayan ərəbləri də özü ilə toplamışdır. Allah təala buyurur ki, Səyəqulu ləkəl müxəlləfunə minəl ərab Şəğalətnə əmvaluna və əhluna. Yəni, səninlə yürüşə çıxmaqdan imtina edənlər deyəcəklər ki, öz mal dövlətimiz və əhlimiz bizi məşğul etdi. Yəquluna bi əlsinəti mə leysə fi qulubihim. Onlar öz dilləri ilə qəlbində olmadıqlarını söyləyirlər. Qul fəmən yəmliku ləkum minəllahi şeyən in əradə bikum darran əv əradə bikum nəfə'ə. De, əgər Allah təala sizə bir zərər və ya xeyir istəsə, onu Allahdan başa kim qaldırmağa qadirdir? Bəlkən Allahu bimə tə'məluna xabirə. Əksinə Allah təala sizin nə etdiklərinizdən xəbərdardır. Bəlzanantum əllən yənqalibər rəsulu vəl-mü'minunə ilə əhlihim əbədə. Əksinə siz elə zənn etdiniz ki, Peyğəmbər və müminlər öz əhəllərinə, ailələrinə qayıtmayacaqlar. Və zuyyinə zəlikə fi qulubikum və sizin qəlbinizdə şeytən bunu belə bəzəmişdir. Və zanantum zannəssəv və kuntum qovmən buğra və siz çox pis zənn etdiniz və həlak olanlardan oldunuz. Yəni, bu yürüşə çıxmaq istəməyənlər də var idi. Allah təala bunun haqqında xəbər verir. Çünki bütün ətrafda olan bədəvi ərəblər, yəni İslamı izhar edənlər hamı çıxmadı. Münafiqlər hamısı çıxmadı. Müəyyən şeyləri bəhanə gətirdilər. Allah da onların həqiqi niyyətini bildirdi. O bəzi bədəvi ərəblərin və həmçinin Mədinədə olan münafiqlərin ki, yəni onlar qəbirlərin dilləri ilə qəbirlərində olmayanları söyləyirlər. Yəni başqa şey deyirlər. Yəni onlar bəhanə gətirirlər əhlilərini, var dövlətlərini, mallarını. Yəni çıxmaq səsizlə bərabər çıxardılar. Və dediyim kimi, Peyğəmbər sallallahu aleyhi ve sellem bəzi bədəvi ərəbləri də dəvət edir özü ilə bu ziyarətə getməyə, lakin bəziləri imtina edirlər və imtina edənlər haqqında Allah da bu ayə nazil edir və onlar haqqında İmam Mücahid deyir ki, bunlar hansı ərəblərdir? O ərəblərdir ki, deyir, onlar Cüheynə və Muzeynə qəbiləsindən olan ərəblər, bədəvi ərəblərdir. Həmçə İmam Vaqid deyir ki, bunlar Bənu Bəkir, Muzeynə və Cüheynə
qəbiləsindən olanlar da ki, öz ailələrini və mal dövlətlərini bəhanə gətirirlər ki, bizi onlar məşru edirlər sizinlə bərabər bu ziyarətə getməyə. Və dediyim kimi, Peyğəmbər sallallahu aleyhi ve sellem güman edirdi ki, ona mane olacaqlar və ona görə sahabələrlə çıxanda hamısı silahlı çıxırlar. Və Peyğəmbər sallallahu aleyhi ve sellem Zülhüleyfiyə çatır və hamısı ehramlarını geyinirlər və öz qurbanlarını da nişanlayırlar və iplə boyunlarına, qurbanlarının boyunlarına ip bağlayırlar. Yəni onlar ip hörüb qurbana bağlayırlar və nişanlayırlar ki, bu qurbanlıq heyvandır və Peyğəmbər sallallahu aleyhi ve sellem də öz qurbanlıq heyvanı var idi, dəvəsi var idi və beləcə 70-dən çox dəvə var idi. Özləri ilə 70-dən çox dəvə aparmışdılar və Peyğəmbər sallallahu aleyhi ve sellem Məkkəyə, yəni daxil olmamışdan öncə ora bir kəşfiyyatçı göndərir. Bişr İbn Süfyan el-Xuzaini göndərir ki, getsin Məkkə müşri halını öyrənsin. Çünki güman edir ki, qarşısını kəsəcəklər, döyüş ola bilər və s. Və həmsə ondan qabaq da öz qurbanlarını Nəcib İbn Cundub İbn Umeyr el-Xuzaini ilə bərabər göndərir. Yəni özləri ilə səfər boyu aparmır. Bir nəfər sahibə tapşırır ki, bu qurbanlar sən aparcından, sən onların qurbanların başına dur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem Ravha deyilən yerə çatdıqda, Ravha da təxminən Mədinədən 73 kilometr aralıdadır. Ona Məkkə ilə Mədinə arasında yerləşən Qeyqa tərəfdə, Qeyqa bir yerdir. Yəni Məkkə müşkər orada toplaşmışdır. Onlar artıq bilirlər ki, xəbər çatıb ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ümrə ziyarət etməyə gəlir. Artıq onlara da xəbər çatır və kəşfəsi də onlardan xəbər gəlir, onlar orada toplaşıblar. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bir qrup sahabəni və onların içində Abu Qatədə Əl-Ənsar olur, onların yanına göndərir. Yəni gedib, yəni başa salsın ki, biz bura ancaq ümrəyə gəlmişik, başqa bir niyyətlə gəlməmişik. Nə badə fikirləşəsiniz ki, biz vuruşmağa, döyüşməyə gəlmişik. Xeyr, biz ümrə ziyarətinə gəlmişik. Və yolda da əsnada yolda maraqlı bir hadisə baş verir. Abu Qatədə ehram geyinməmişdir. Ehramda deyildir və bir vəhşi uzun qulağı görülə bilirsiniz. Vəhşi uzun qulağı yemək olar. Buna zebra deyirlər də, səhv etmirəmsə. Ev eşyəyini uzun qulağı yemək olmaq, lakin zebran yemək halaldır. Və bu ovlayır. Ovlayanda sahabilər buna kömək eləmirlər. Çünki kömək eləsələr artıq yiyə bilməzdir. Ehramda olan ov ovlaya bilməz. Hətta ovun ovlanmasında iştirak edə bilməz, yol göstərə də belə bilməz. Hətta deyə bilməz ki, deyə ov ora getdi. Deyilsə artıq ondan yiyə bilməz. Və sahabilər ona bu şeydə kömək etmirlər. Bu özü ovluyur və yeyir və bunlara da yedizdirir. Lakin onlar şək edir. Birdən xat eləmişik. Ovda olan, ehramda olan da ov heyvanı yiyə bilməz. Və gəlib Peyğəmbər sallallahu əleyhi və səlləm yanına qayıdanda artıq Allah Rəsulu Suqyə deyilən yerə çatmışdır. Suqyə də təxminən 170-180 kilometr aralıdadır Mədinədən. Allah Rəsulundan fətvanı alırlar. Allah Rəsulu deyir ki, yiyə bilərsiniz, icazə aldım. Madam ki, kömək eləməmişsiniz ovun ovlanmasında, siz bundan yiyə bilərsiniz. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem gəlir, Osvanə çatır. Artıq Osvan da Məkkəyə təxminən yaxın bir ərazidir. Məkkədən 80 kilometr aralıdadır. Artıq demək olar ki, Məkkəyə yaxınlaşırlar. Ora yaxınlaşanda Mədinədə göndərdiyi kəşfiyyatçıdan xəbər gəlir ki, yəni Bişr İbn Süfyan Əl-Kəbi. Yəni, xəbər verir ki, ey Allahın Rəsulu, artıq Qureyş sənin gəlişindən xəbərləri var. Və onlar öz dəvələri ilə, süd verən dəvələri və balaları ilə. Digər şərhdə gəlir ki, öz zövcələri, qadınları və uşaqları ilə sənə doğru gəlirlər. Yəni, döyüşdən qaçmasınlar deyə öz ailələri, arvad uşaqlarını da çıxardırlar ki, yəni, sən qaçsan arvad uşağını, nəsir düşər, onu qaçma. Rivayətdə gəlir ki, deyir onlar öz süd verən dəvələri və balaları ilə, digər şərhdə gəlir ki, məqsədlərdən biri öz övladları və qadınları ilə çıxıblar bu yürüşə, sənə qarşı çıxıblar, sənə döyüşmək üçün. Və Xalid ibn Valid də deyir, artıq Qura əl-Ğamim deyilən yerə gəlib çatıb. Qura əl-Ğamim də təxminən Məkkədən 64 kilometr aralıda bir yerdir. Yəni artıq xəbərləri var, Xalid ibn Valid belə çıxıb səni qarşılamağa. Və Peyğəmbər sallallahu aleyhi ve sellem düşünür ki, kim ki Qureyşə köməkdir bu işdə, onlara doğru yürüş eləsin. Qoy onlara dərs olsun deyə ki, siz Qureyşə bu işdə yardım edirsiniz və deyir ki, mən onlara doğru yürüş edim, onların ailələrinə tərəf gedim, əsr alım. Əbu Bəkir radiyallahu anh deyir ki, yox ey Allahın Rəsulu, əgər sən ümrəyə çıxmışsan, sən ümrə ziyarətinə getmirsən deyə, sən belə eləmə. Sən yoluna davam et, ümrəyə get Məkkəyə doğru.
Əgər sənin qarşıva çıxsalar, o zaman biz sənlə yanaş onlarla döyüşərik. Və Peyğəmbər sallallahu aleyhi ve sellem belə qərar gəlir ki, yaxşı, biz onlara yardım edən qəbilələrə doğru hücum eləməyəcəyik, birbaşa Məkkəyə gedirik və deyir ki, hadi, yəni yolunuza davam edin. Beləcə gəlib, Üsfan deyilən yerə çatırlar, dediyim kimi. Ora çatanda artıq orada qorxu namazını qılırlar. Çünki Xalid ibn Valid onları gözləyirdi axı. Və qorxu namazı dərslərə keçmişi Üsfanda gəlib nazil olub. Yəni hökmü, məşru olması Üsfanda olub. Bu da bax Hüdeybiyyə sülhü əsnasında olan bir vaxtda qorxu namazı məşru olub. Və Peyğəmbər sallallahu aleyhi ve sellem onlarla qarşılaşmasın deyə üzə gəlməsinə yolun istiqamətini bir balaca dəyişir. Bir balaca dəyişir və üzü belə deyək də murar ağacın bitdiyi təpəliklərə doğru gedir. Bir ərazidən keçirir ki, onlarla qarşılaşmasın, yolun istiqamətini bir balaca dəyişir və orada da buyurur ki, Allah Rəsulullah sallallahu əleyhi və səlləm ora çatanda, ora təxminən Hudeybiyə yaxın bir yerdir. Və ora çatanda Allah Rəsulu deyir ki, kim kidir murar ağacının bitdiyi təpəyə dırmaşacaqsa, Bənu İsraildən silinən günahlar ondan da silinəcəkdir. Və deyir, hamısı da o təpəyə doğru qalxırlar və ilk qalxanlar da Xəzrəc qəbiləsinin atlıları olur. Sonra digər sahabələr də o təpəyə qalxırlar. Ora qalxanda bir nəfər qalxmır. Cəd ibn Qeys adında bir nəfər qalxmır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, axı, günahları bağışlanacaq, necə ki, Bənu İsraildən günahlar bağışlanıb. Deyir ki, bir nəfər qırmızı dəvə sahibindən başqa. Sahabilər gəlir, onun yanına deyirlər ki, ey filan kəs, bəs Peyğəmbər sallallahu aleyhi ve sellem yanına gel, sənin üçün bağışlanma diləsin. Yəni, bu fəziyyəti hara qasırdırsan, sən də qalx. Deyir, yox, deyir, vallahi deyir, mənim deyir, dəvəsi itib. Öz dəvə, itmiş dəvəmi axtarmağım mənim üçün daha xeyirlidir, nəyə kesin dostluğuzun deyir, mənə dua etməsindən. Yəni, rivayətlərdə şərhində gəlir ki, deyirlər, bu münafiq olur. Doğrusu Allah bilir, deyirlər ki, münafiq olur, ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem əmrinə icabət eləm, halbuki orada böyük bir fəziyyət var idi. Kim ki o təpəyə çıxsa deyir, o bağışlanacaqdır. Onun günahları silinəcək, necə ki, Bənu İsraildən silinib. Deməli, Xalid ibn Valid də bunu hiss eləyəndə artıq görür ki, Peyğəmbər sallallahu aleyhi ve sellem oradan gəlir, yaxınlaşır. Məkkəyə geri dönür ki, insanlar toplasın yenidən onlara doğru çıxsınlar və Bəldəh deyilən yerdə gəlib öz düşərgələrini qururlar. Bəldəh təxminən Məkkənin qərbində yerləşən bir ərazidir. Məkkə çox yaxın bir ərazi, Məkkənin qərbində yerləşir. Orada gəlib öz düşərgələrini qururlar. Deməli, qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellem onlarla döyüşməsin, öz niyyətini onlara açıq-açıq bilirsin deyə Qureyşə adam göndərir. Ömər ibn Xattabı göndərmək istəyir. Lakin Ömər ibn Xattab deyir ki, Allahın Rəsulu, mən öz nəfsimə görə qorxuram. Çünki deyir, məni orada artıq yəni himayə edəcək bir kəs yoxdur və mənim də onlara olan ədavətimi onlar bilirlər. Sən yaxşı olar ki, məndən də izzətli, hörmətli olan Osman ibn Affanı göndər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem Osman ibn Affanı göndərir və Osman ibn Affan da Əbən ibn Səid ibn Əs Əl-Əmavinin himayəsi altında Məkkəyə daxil olur, təbii o da ehramda olur və ona tavaf etməyə İcazə verir, lakin o tavaf etmir. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem tavaf etməmiş, mən tavaf edən deyiləm. Lakin beləcə onu saxlayırlar, buraxmırlar. Və sahabilər arasında belə bir xəbər yayılır ki, Osmanı öldürdülər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem artıq o əsnada bunlardan beyyət alır. Hüdeybiyyə beyyəti, birisi ağac altında beyyət. Məşhur hadisədir və Peyğəmbər sallallahu aleyhi ve sellem artıq onlardan beyyət alır ki, heç kəs qaçmayacaq, döyüş olsa axıra kim döyüşəcək. Və o sülhdə, o Hüdeybiyyədə ağac altında beyət edənlərin sayı rivayətlərdə gəlir ki, 1400 nəfər olur. Düzdür, bəzi rivayətlərdə 1500 və 1300 də gəlir. Lakin səhih görüş odur ki, ağac altında beyət edənlərin sayı 1400 nəfər olur. Və ilk beyət edən də Əbu Sinan Abdullah ibn Vahb Əl-Əsədi olur. Bu Okkaşənin qardaşı olandır. Okkaş ibn-i Mehsənin qardaşı Əbu Sinan ilk dillər beyət edəndir, bu olur. Sonra da onun ardıca digər sahabələr də beyət edirlər və Peyğəmbər sallallahu aleyhi ve sellem bu əsnada onları tərifləyir və deyir ki, Əntum xeyru əhlil ardsız, yer əhlin ən xeyirli olanlarısınız. Bir rivayəti də gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ağac altında beyət edənlərdən heç kəs cəhənnəm odan daxil olmayacaqdır inşallah. Və bu da onlar üçün bir fəzilətdir və Allahu Teala da onlar haqqında ayə nazil edir.
Allah Teala buyurur ki: "Laqad radiyallahu anil mu'minina iz yubay'unaka tahta'ş-şecara." Ağız altında beyet ettikleri zaman Allah artık onlardan razı kalmıştır. Bu da onu gösterir ki Allah ve Resulü artık onları tezki edip onlar cennet ehlidir. Bundan sonra heç kəsin onlara tən etməsi yaraşmaz, əksinə haramdır və bu problemi bəsadır. Necə ki görürsən bəzi tayfalar var, rafizlər ağac altında beyət edənlərə tən edir, həmçinin xavariclər. Xavariclər o ağac altında beyət edənlərlə döyüşüblər. Beləcə bu ayə və hədis də göstərir ki, Allah onlardan razıdır. Onlar heç bir cəhənnəmə girməyəcək, onlara tən etmək olmaz, əksinə onları sevmək lazımdır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də Osman əvəzinə beyət edir. Bir əlini digər əlinin üzərinə qoyur ki, bu da Osmanın əvəzindən. Lakin sonradan elhamdülillah Osman radiyallahu geri qayıdır və hamısı görür ki, doğrudan da Osmanı elhamdülillah qətiyyət etdirməyiblər. Lakin o fəziləti Osman da nail olur. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm öz əli ilə bir əlini digər əlinin üzərinə qoyur ki, bu da Osmanın əvəzindən olan bir beyətdir. Onu da bu fəzilətdən məhrum eləmir. Deməli Peyğəmbər sallallahu əleyhi və səlləm öz elçisini göndərir ki, öz qəsdini bilmək üçün və biz də inşallah bu Hudeybiyyə sülhünü İmam Buxarinin səhihindən oxuyaq, tam olaraq ki, necə baş verir. Artıq Qureyş də bilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm döyüşə gəlməyib və beləcə öz elçilərini yavaş-yavaş göndərirlər ki, Muhammədlə müqavilə bağlayaq. Deməli, gəlin bu Hudeybiyyə sülhünü Buxaridən oxuyaq, İmam Buxarinin səhih kitabından oxuyaq. Deməli, Misvar İbni Məxrəmə və Mərvan İbni Həkəm bunlar rivayet edirlər. Peyğəmbər sallallahu aleyhi ve sellem Hudeybiyyə sülhündə Mədinədən səfərə çıxdı və bir qədər yol getdikdən sonra əshabələrinə buyurdu ki, yəni mən başdan oxuyacağım, belə deyək də, biraz əvvələ qayıdacaq. Əshabələrinə buyurdu ki, Xalid ibn Validin başçılıq etdiyi Qureyşin süvari qoşunu Ğəmim vadisində pusquda dayanıblar. Buna görə də siz sağ tərəfə gedin. Orada dedik, görürsünüz, eşdir ki, gəlir istiqaməti dəyişir. Allah'ın and olsun ki, Xalid Peyğəmbəri və onun əshabələrini görmədi. Yalnız onların arxasınca qalxan qara toz torpağı gördükdən sonra atını çaparaq müsəlmanların gəldiyini Qureyşə xəbər verməyə getdi. Və orada dedi ki, əvvəldə oxuyanda, artıq Xalid ibn Valid geri qayıdır Qureyşə və deyir ki, doğrudan da Muhammed və əshabı sizə doğru gəlirlər. Nəhayət gəlib Məkkəyə aparan dağ yoluna çatdılar. Burada Peyğəmbər sallallahu aleyhi ve sellem dəvəsi yerə çöktü. Artıq gəldi Hudeybiyyə tərəfə. Deyir yerə çöktü və cəmaat da həl həl deyə dəvəni yerindən tərpməyə çalışırdılar. İndi deyir ki, biz heyvanı qovmuruq. Dəvəni də qovanda həl həl deyirdilər ki, dəvə tərpənsin. Lakin dəvə çöktü yerdən qalxmadı. Və onlar da dedilər ki, Qasva inadkarlıq edib, qalxmır. Qasva da Peyğəmbər sallallahu aleyhi ve sellem dəvəsinin adıdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qəsvə inadkarlıq etməz, bu onun adəti deyildir, yəni ona yaraşmaz. Lakin bir zamanlar fili tutub saxlayan Allah indi də qəsvəni saxladı. Yəni Allahın əmri ilə dayanıb. Canım əlində olan Allah'a and olsun ki, müşriklər Allahın haram buyurduqlarına riayət etməklə məndən hər nə istəsələr onlara istədiklərini verəcəyəm. Yəni deyir ki, əgər gəlib mənə müqavilə bağlasalar, sülh eləsələr, nə istəsələr razı olacam. Yəni döyüşə niyyətdən gəlməmişəm də, tək ki, ümrə ziyarətini yerinə getirək. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem qasvanı tərpətdi və heyvan dərhal ayağa qalxdı. Peyğəmbər sallallahu aleyhi ve sellem Hudeybiyyənin qurtaracağında yerləşən və içində az miqdarda su olan çuxurun yanına gəldi. Sahabələr çuxurda olan sudan az-az o qədər daşıyıb apardılar ki, orada su qalmadı. Onlar susuzluqdan Peyğəmbər sallallahu aleyhi ve sellemi şikayət etdikdə, o ox qabından bir ox çıxarıb onlara verdi və onu çuxura sancmağa əmr etdi. Su qutarıb, suzlayıblar və suya ehtiyacları var və Peyğəmbər sallallahu aleyhi ve sellem oxunu çıxardır, o çuxura batırır. Rivayət edirik ki, Allah and olsun ki, ox çuxura sancıdan kimi oradan su fəvvarə vurdu və bu fəvvarə onların susuzluqlarını yatırıb oradan qaydana dək axmağa davam etdi. Bu da Peyğəmbər sallallahu aleyhi ve sellem bir möcüzəsi idi ki, o əslanda bax, o quyudan çıxan, çuxurdan çıxan su onlar qaydana qədər axmaqda davam edirdi. Bu vaxt Budel İbni Varqa Əl-Xuzəi öz qəbiləsindən olan bir dəstə kişi ilə Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəldi. Tihaməllər də Yəni, tihaməllər içərisində Xuza qəbiləsindən olanlar əvvəldən Peyğəmbərin sirdaşı idilər. Bu deyil dedi. Yəni, bu deyil gəlib Peyğəmbər sallallahu aleyhi ve sellemlə söhbət eləmək istəyir. Yəni, niyyətini öyrənmək istəyir.
vesaire. Ona göre gelirdi ki mən Kəb ibn Lüey ve Amir ibn Lüey Mekke'de terk edib gelmişim. Onlar Hudeybiyyə vadisindeki en zengin su quyularını ele geçiriblər. Ve deyir ki, uzun müddət müqavimət gösterip kaçmamak için özleriyle süd veren ve balası yanında olan dişi dəvələr de getiriblər. Dedim ki, bazı şehirlerde gerek ki, arvad uşağlarını getiriblər. Səninlə müharibə etmək ve Məkkə daxil olmağına mani olmaq istəyirlər. Deməli onlar da Peyğəmbər sallallahu aleyhi ve sellem Məkkə girməsini istəmirlər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, biz müharibə etmək üçün gəlməmişik. Biz yalnız ümrə ziyaret etməyə gəlmişik. Həqiqətən müharibə Qureyşi maddi ve mənəvi cəhətdən zəiflətmiş, onları ziyana uğratmışdır. Əgər istəyirsinizsə, əgər istəyirlərsə, müharibəni dayandırıb onlarla sülh müqaviləsi bağlayım. Oy onda mənimlə digər insanlar arasında olan münasibətə qarışmasınlar. Yəni sizinlə müqavilə bağlayacağım, lakin digər ərəblər olan münasibətə qarışmayın. Müharibə olsa nə siz qarışmayın. Müqaviləm sizləndir. Əgər mən o kafirlərə məğlub olsam, bu onlar üçün bir dəstək olacaq. Yox, əgər qalib gəlsəm onda onlar da digərləri kimi İslam dininə daxil ola bilərlər. Əks təqdirdə mən onlarla bağladığım müqaviləni pozmayacağam. Və beləliklə onlar istirahat edəcəklər. Bir müddət müharibədən yaxa qurtaracaqlar. Onlar mənim bu təklifimi qəbul etməyib bizim işimizə müdaxilə etsələr, canım əlində olan Allah and olsun ki, başım bədənimdən ayrılana qədər onlarla vuruşacağam. O zaman Allah öz vədini mütləq doğrulacaq, yəni İslam dini yayılacaq. Bu deyil deyir ki, sənin dediklərini onlara çatdıraram, yəni gedib Qureyşə çatdıracağım. Sonra o Qureyşlərin yanına gəlib dedi, biz Peyğəmbərin yanında gəlirdik, yəni Məhəmmədin yanından gəlirik və ondan bəzi şeylər eşitdik. İstəyirsinizsə, onun dediklərini sizə ərz edək. Onların arasında səfi olanla deyilər ki, lazım deyil, danışma, istəmirik. Lakin ağıl sahiblər deyilər ki, yox, danış görək, onun niyyəti nədir? O da deyir ki, mən də ondan filan filan təkliflər eşitdim. Peyğəmbərdən eşitdiklərini bir-bir onlara nəql edir. Sonra Urva İbn-i Məhsud ayağa qalxıb deyir ki, müşriklərdən, müqreşlərdən, ey qövmüm, siz mənim valideynim, mən də sizin övladınız deyiləmmi? Onlar bəli deyə cavab verdilər. O yenə soruşdu, siz məni günah etməkdə ittiham edirsinizmi? Onlar xeyr deyə cavab verdilər. O bir daha soruşdu, Okaz əhlini sizin köməyinizə çağırdığımı və onlar sizə yardım göstərməkdən imtina etdikdən sonra Əhli əyalımla, övladımla və mənə tabi olanlarla birlikdə sizə yardım etməyə gəldiyimi bilirsinizmi? Yəni, həmişə sizin yanınızda olmuşam. Kimlər sizin imtina etsə de, lakin mən öz əhlimi götürüb sizin yanınızda gəlmişəm. Onlar deyirlər ki, əlbəttə bilirik. Orva da deyir ki, həqiqətən bu adam isə xeyir, əminəmanlıq və sülh islah istəyir. Təklifini edir, onun dəvətini qəbul edin və mənə də gedib onunla danışma aparmağa izin verin. Yəni, deyir ki, gedim onu danışım, görüm, nə istəyir, nə müqaviləsi bağlama istəyir. Onlar deyilər ki, Urvaya gedə bilərsən, get danış. O da danışı aparmaq üçün Peyğəmbər sallallahu aleyhi ve sellem yanına gəlir və Peyğəmbər sallallahu aleyhi ve sellem bu deyilə dediklərini də Urva ibn-i Məsuda da deyir. Urva da deyir ki, ey Muhammed, əgər öz qövmünün kökünü kəssən, yəni sən onlarla vuruşsan, Qureyşlə vuruşsan, onların kökünü kəssən, necə olacaq? Yəni artıq sən kimi dəvət edəsən? Yəni bu müharibəni bitirmək lazımdır. Heç səndən əvvəl ərəblərdən öz qövmünü məhv edən bir kəs barəsində eşitmisənmi? Yəni eləmə də, vuruşma, döyüşmə. Bəs onlar sənə qalib gəlsələr necə? Allaha and olsun ki, mən sənin tərəfdarların arasında cəsarətli üzlər görmürəm. Amma burada artı sahabələr tən edir. Və mən burada bir çox insanlar görürəm ki, onlar səni müharibə başlayan kimi qoyub qaçacaqlar. Bunu eşitdiyi dediyi zaman Əbu Bəkir radiyallahu anhu deyir ki, get latın fərəcini yala, yəni övrət yerini yala, yəni bunu əsəbindən, qəzəbindən buna deyir, onun təninə görə. Sən elə zənn edirsən ki, biz onu qoyub qaçacağıq, yəni Urvaya belə şiddət göstərir. Urva da deyir ki, bu kimdir deyə soruşur. Əsabələr deyir ki, sahabələr deyirlər ki, bu Əbu Bəkirdir. O da deyir ki, canım əlində olan and olsun ki, bir zamanlar mənə göstərdiyin və əvəzini vermədiyin bir yaxşılığın olmasaydı, sənin cavabını verərdim. Yoxsa adətlərində də var idi ki, kimsə sən yaxşı eləyəndə ona pislik eləmək istəməzdi. Dir vaxtı ki, mənə yaxşı eləmirsən, al ki, mən əvəzin verməmişəm. Ona görə sənə heç bir söz demirəm. Yoxsa cavabı verərdim. Peyğəmbərlə söhbətinə davam edir.
O danışdıqca Peyğəmbər sallallahu aleyhi ve sellem saqqalından tuturdu. Ərəbdə adət idi. Danışanda kimisi ünsiyyət əlini saqqalını belə sığalayır. Məsələn, səninlə danışır, sənin saqqalını sığalayır əliyle. Deyir, hər dəfə danışdıqca deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem saqqalını əl atardı, sığalayardı, belə deyək. Bu vaxtda Muğir ibn Şöbə əlində qılınc və başında dəmir dəbilqə Peyğəmbər sallallahu aleyhi ve sellem yanında dayanıb onu qoruyurdu. Və Urva da hər dəfə Peyğəmbər sallallahu aleyhi ve sellem saqqalını əl atdıqca, bu da qılıncının qını ilə, ucu ilə onun əlini işarə edir ki, əlvi çək. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem saqqalını əlvi uzatma, görəcə Allah Rəsulunu qoruyardılar. Bu da belə eləyəndə o deyir ki, bu kimdir? Soruşur, yaxşı, bu kimdir? Deyirlər ki, bu Muğirədir. Muğirə ibn Şöbədir. Şöbənin oğlu Muğirədir. O da qayıdır ki, Urva deyir ki, ey xain, Muğirədir. Ey xain, mən hələ də sənin xainliyin nəticəsində baş vermiş anlaşılmamazlıqları həll etməkdə məşğulam. Nə olub? Deməli, cahiliyyət dövründə Muğirə bir dəstə adamla, yəni Səqif qəbiləsinin bir dəstə adamla yol yoldaşı olur. O zamanı onları öldürmüş, mallarını götürüb Peyğəmbər sallallahu aleyhi ve sellem yanına gəlib İslamı qəbul eləmişdir. Onun gedir ki, sənin hələ xainliyin çətinliyini çəkirəm, də işləri aranı düzəldə bilmirəm. Peyğəmbər sallallahu aleyhi ve sellem də onu deyir ki, İslam dininə daxil olduğu səndən qəbul eləyirəm. Lakin deyir, bu qəsbkarlığın əldə etdiyi mallarını isə mən götürmürəm. Ona görə ona deyir ki, ey xain. Sonra Urva Peyğəmbər sallallahu aleyhi ve sellem əsabilərini nəzərə saldı. Sonra Urva Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrinə nəzər saldı. Və öz dostlarına deyir ki, Allahın olsun ki, Peyğəmbərin ağzından çıxan tüpürcək onlardan birinin ovucuna düşən kimi bu tüpürcəyi üzünə və bədəninə sürtür. Yəni sahabələr, hətta Allah Rəsulun tüpürcəni belə qoymaz yerə düşsün. Bərəkət təbərrük etdiklərinə görə bəli, öz əllərinə və üzlərinə sürtərdilər. Onlara bir şey əmr etdikdə dərhal onu yerdən yetirirlər. Dəstəmaz aldığı sudan əldə etmək üçün öz aralarında mübarizə aparırlar, təbərrük etmək üçün. Onun yanında danışarkən səslərini qaldırmırlar və hörmət əlaməti olaraq onun üzünə belə baxmazdılar. Sonra Urva tərəfdarlarının yanına qayıtdı və deyir ki, ey cəmaat, həmən mənzərəni danışır, həm oradakı cəmaatla danışır, həm də qayıdanda Qureyşə deyir ki, ey cəmaat, yəni Allahın olsun ki, mən bir nümayəndə kimi çox padşahların yanında olmuşam, Qeysərin, Xosrovun, Necaşirin və başqalarının üzründə olmuşam və bu padşahların tərəfdarlarının onlara necə təzim etdiklərini də görmüşəm. Lakin deyir, Muhammedin əsabələrinin ona təzim etdikləri kimi heç bir padşaha təzim olunduğunu görməmişəm. Yəni, o cür sahabələr Peyğəmbər sallallahu aleyhi ve sellemə hörmət edərdilər. Allah and olsun ki, Peyğəmbərin ağzından çıxan hər bir tüpürcək onlardan birinin ovucuna düşsə, bu tüpürcəyi üzünə və bədəninə sürtürlər. Onlara bir şey əmr etdikdə dərhal onu yerdən yetirirlər. Dəstəməz aldı sudan əldə etmək üçün öz aralarında mübarizə aparırlar. Onun yanında danışarkən səslərini qaldırmırlar və hörmət əlaməti olaraq onun üzünə belə baxmazlar. Həmən sözləri təkrarlayır orada. Həqiqətən o sizə xeyir, əminəmanlıq və islah olunmağınızı təklif edir. Onun təklifini qəbul edin. Bu zaman Bənu Kinənədən olan bir nəfər deyir ki, izin verin, mən də gedim, onunla danışım. Yəni onlar istəyirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem girməsin Məkkəyə. İzin verin, gedim, mən də danışım. Onlar da deyirlər ki, gedə bilərsən. O sahabələrin yanına yaxınlaşdıqda Peyğəmbər sallallahu aleyhi ve sellem belə deyir. Deyir, bu gələn filan kəs, o elə bir tayfadandır ki, onlar qurbanlıq dəvələrinə çox hörmət edir və onları qiymətləndirirlər. Elə isə qurbanlıq dəvələrini ona tərəf sürün və sahabələr də dərhal qurbanlıq tərəf dəvələrini sürüb təlbiyə gətirərək onu qarşıladılar. Yəni göstərirlərkən biz ümrəyə gəlmişik. Həmçinin görsən o qurbanlıq dəvələrinə qiymət verir, deyəndə Allah Rəsulu belə bir addım atır. Və o da, bax, o insan da Subhanallah, bu kəlməni deyir, Subhanallah. Onlar Allahın evini ziyaret etməkdən məhrum olunmağa layiq deyirlər. Görür ki, təlbiyə gətirirlər. Qurbanlıq dəvələr də yanlarında bu mənzər ona təsir edir. Deyir ki, onlar deyir, ziyarətdən məhrum olunmağa layiq deyirlər. Sonra o tərəfdarlarının yanına qayıdıb, deyir ki, mən onların ümrə ziyarətində kəsəcəkləri, üzərlərində qurbanlıq nişanəsi olan dəvələrini gördüm. Düşünürəm ki, Allahın evini ziyaret etməyə onlara mani olmamalıyıq. Belə bir təklif edir.
Bu vaxt Mikras İbni Hafs adlı bir nəfər ayağa qalxıb deyir ki, izin verin, gedin mən də danışım. Gedin mən də ona söhbət edeyim. Onlar deyirlər ki, gedə bilərsən. Beləcə o da yenə gəlir və sahabilərin yanına yaxınlaşdıqda Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, bu gələn Mikrazdır. Və o çox mücrim, günahkar, xain bir insandır. Və Peyğəmbərlə söhbət etdiyi əsnada Suheyl ibn Amr onların yanına gəlir. O da müşrik olur o vaxt. O gələndə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, artıq sizin bütün işləriniz yüngülləşdi. Nəyə görə belə deyir? Suheyl səhl sözündəndir. Səhl də asanlıq deməkdir. Və buna təfəül deyilir. Yaxşıya yozmaq. Var uğursuzluğa inanmaq. Məsələn, ayın 13-ü, bəd gündü, nə bilim, qara bir şey keçdi. Uğursuzluğa, bəd niyabəti inanmaq. Lakin var təfəül. Yaxşıya yozmaq. Bu da adı Suheyldir. Yəni, səhəl, yəni asanlıq mənasında, yəni artıq işimiz asanlaşacaq. Bu şəriətdə cazədir. Misal üçün, gedimsən xəstəxanaya, xəstəm var və s. Görürsən, kimsə oradan çağırır. Ey Səlim, ey Səlim. Səlim də salamat deməksən, hə, inşallah xəstəm şəfa tapacaq. Yəni, Allahdan yaxşılığı ümid edirsən. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bu əsnada, o momentə uyğun olan hadisə budur. O Suheyl adına bir şəxs gəlir söhbət eləməyə. Allah Rəsuluna danışıq aparmağa deyir, aha, işimiz asanlaşır. Çünki Suheylin mənası asanlıq deməkdir. Buna təfəül deyir, yəni şəriətdə bu icazədir. Yaxşı yozma, Allahdan yaxşı bir şey, ümid istəmək, ümid etmək. Deməli, o gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm söhbət edir. Deyir ki, gəl bizimlə sizin aranızda 10 illik sülh müqaviləsi bağlayaq. Sülh bağlayaq 10 illik müddətinə. Peyğəmbər sallallahu əleyhi və səlləm katibini çağırıb müqaviləni yazmağa ona əmr edir. Katibi də kim olur? Əli ibn Əbi Talib. Çağırır ki, gəl, yaz gina. Deyir, yaz. Bismillahirrahmanirrahim. Yəni, mərhəmətli və rəhimli Allahın adı ilə. Bu zaman Suheyl ibn Amr deyir ki, Ər-Rahmənə gəldikdə isə Allah and olsun ki, mən onu tanımıram. Çünki onlar bu ada iman gətirməmişdilər. Yəni, ancaq Allah deyirdilər. Biz bu ada iman gətirməmişdik, onu deməsi, yəni ki, mən deyir, onu tanımıram, deyir. Biz bir vaxtlar yazdığımız kimi yaz. Necə yazırdıqsa, elə yaz. Yaz, Allahım, sənin adınla başlayıram. Yəni, bismik Allahım. Belə. Sənin adınla başlayıram, yəni bismik Allahım. Bu vaxt müsəlmanlar, Allaha and olsun ki, biz yalnız Bismillahirrahmanirrahim yazacaq deyirlər. Yəni, onlar etiraz edirlər. Yəni, bu nə olan şeydir? Niyə görə belə edirlər? Etiraz edirlər bu sözə. Və bunu etiraz etdikdə Peyğəmbər sallallahu aleyhi və səlləm öz katibinə əmr edib deyir ki, yaz Allahım sənin adınla, budur yaz. Bu Allahın elçisi Muhammedin başladığı sülh müqabiləsidir. Allahın elçisi. Suheyl yenə etiraz edib deyir ki, əgər biz sənin Allahın elçisi olduğunu etiraf etsəydik, onun evini ziyarət etməyə sənə mani olmazdıq və səninlə vuruşmazdıq. Biz bunu qəbul eləmirik. Belə yaza bilməzsən. Qəbul etsək, sənə niyə vuruşurduq? Sənə niyə mani olurduq? Odur ki, yaz Muhammed ibn Abdullah. Necə biz səni qəbul edirik, odur yaz. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də yəni öz katibinə əmr edir ki, Muhammed ibn Abdullah yazsın. Və bu əsada həmişə Əli ibn Əbi Talib etiraz edirdi, istəmir yazmaq. Lakin Allah Rəsulü ona əmr edir ki, yox, yaz dinə. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem and içmişdi axı, deyir, onlar məndən nə istəsələr, mən onu razılaşacağım, verəcəyəm. Ona görə deyir ki, yaz, eyb yox, belə yaz. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem ona ilk şəhətini təklif edib dedi. Allah Rəsulü ilk şəhətini təklif edir ona. Deyir ki, Allahın evini təvaf etməyi bizə əngəl törətməyəcəksiniz. Suheyl deyir ki, xeyr, Allaha and olsun ki, bu dəfə təvaf etməyə sizə izin verməyəcəyik. Təvaf edə bilməzsiniz. Yoxsa ərəblər, müsəlmanlar bizim müqavimətimizi qırdılar və bizi məcbur etdilər deyə şailə buraxacaqlar. Yəni, bu bizim adımıza, şənimizə naqislikdir. Yəni, biz Qureyş, hörmətli ərəblər, qəbilə, deyəcəklər ki, müsəlmanlar bizi sındırdılar, müqavimətimizi qırdılar. Yox, bu ilə eləyə bilməzsiniz. Ərəblər yaxşı danışmayacaq bizim haqqımızda. Odur ki, gələn ildən etibarən gəlib ümrə ziyarət edə bilərsiniz. Əli onun dediklərini yazdı. Sonra Suheyl ikinci şərti təklif edib dedi. Bizim tərəfdən, indi Suheyl təklif edir. Deyir, bizim tərəfdən sənin yanına gələn hər bir kəsi, hətta sənin dinini qəbul etsə belə,
geri qaytarmalısan. Ağır şərtdir. Kim İslamı qəbul edib gəlsə, geri qaytaracaqsan. Müsəlmanlar da belə dəhşətə gəlirlər, heyrətlə deyirlər ki, Subhanallah, müsəlman olub yanımıza gəlmiş bir kimsə müşriklərə qaytarıla bilərmi? Doğrudan da ağırdır. İndi bunu sən təsəvvür elə, kafirlərlə döyüşürsən, hərbdir. Kimsə qaçıb gəlir sənin yanıma İslamı qəbul edir, yox, bizim şərtimiz var, qaytarırıq. Çox ağırdır. Görün necə şərtlər kəsirlər. Allah Rəsulu and içmiş ki, mən razılaşacağam. Nə desə də hamısını razılaşacağam. Deyirlər ki, bizə bu ağır gəlir. Yəni, bunlar deyir, necə bu ilə biz razılaşa bilərik, necə onu qaytara bilərik. Onlar bu məsələni müzakirə edərkən, baxın, bu əsnada Əbu Cəndəl İbni Suheyl İbni Amr, bu Suheylin oğlu gəlir. Ayaqları qandallanmış vəziyyətdə onların yanına gəldi. Məkkənin, deyir, o Məkkənin aşağısında həbs olunduğu yerdən qaçmış və nəhayət özünü müsəlmanlara çatdırmışdır. Onun qeybirə qandallı gəlir. Bu vaxt Suheyl deyir ki, ey Muhammed, bu müqavilənin ilk şərtinə əsasən onu mənə qaytarmalısın. Hələ müqavilə bitmiyib ha. İndidən deyir, qaytar artıq. Həmən həyata keçirmək istəyir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, biz hələ müqaviləni tamamlamamışıq. Suheyl de deyir ki, Allah and olsun ki, belə olduğu təqdirdə mən də sənin heç bir təklifinlə razılaşmayacağam. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sən Əbu Cəndəli bu müqavilədən istisna et və onu mənə bağışla. Yəni, nə qədər deyir? Bağışlamır. Əbu Cəndəli bağışlamır. Əbu Cəndəli deyir ki, ey müsəlmanlar, mən müsəlmanam. Yəni, müsəlman olub sığınacaq tapmaq üçün sizin yanınıza gəldim. İndi isə məni müşriklərə təhvil verirlər. Mənim əzab əziyyətlərə məruz qaldığımı görmürsünüzmü? O, Allah yolunda müşriklərin çox şiddətli işgəncə məruz qalmışdı. Yəni, çox çətindir. Yəni, deyirsən, qayıtdı, qayıt, gələ bilməsən. Qayıt müşriklərin yanına. O da bir şey qayıtsa, yəni, əzab əziyyət davam eləyəcək. Ömər ibn Xattab deyir ki, o zaman mən gəlib Peyğəmbərə dedim. Məgər sən Allahın haqq Peyğəmbər deyilsənmi? Peyğəmbər deyir ki, bəli. Mən də dedim ki, məgər biz haqq yolunda biz haqq yolunda düşmənlərimiz isə batı yolda deyirlərmi? O yenə bəli deyə cavab verir. Yenə Ömər ibn Xattab deyir ki, elə isə nə üçün nöqsan və qüsurların dinimizə daxil olmasına imkan verməliyik? Yəni, ağır şərtlərdir, razılaşa bilmirlər. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən Allahın elçisiyəm və heç vaxt ona asi olmuram, Allah mənə yardım edəcək. Mən dedim, məgər sən bizə bu yaxınlarda Allahın evinə gedib onu tavaf edəcəyik deyə xəbər verməmişdinmi? O da deyir ki, elədir. Məgər mən sənə məhz bu il tavaf edəcəyimizi xəbər vermişdim. Deyir, mən demişdim tavaf edəcəyik, amma deməmişim, bu il tavaf edəcəyik. Mən xeyr deyə cavab verdikdə, bəli, sən bizə mənə xəbər verməmişdin ki, bu il eləcəyik. Deyir, xəbər vermişəm, deyir, yox, bunu mənə deməmsən, bu cür xəbər verməmsən. Sonra nə deyir? Deyir ki, deyə cavab verdikdə, o deyir ki, sən mütləq gedib Kəbəni tavaf edəcəksən. Yəni, ey Ömər, tavaf edəcəksən, narahat olma. Sonra mən Əbu Bəkir yanına gəlib dedim, ey Əbu Bəkir, məgər o Allahın haqq Peyğəmbəri deyilmi? O elədir, deyə cavab verdi. Mən dedim ki, məgər biz haqq yolunda düşmənlərimizsə batil yolunda deyillərmi? Yəni, eyni ilə həmən sözləri deyir. Əbu Bəkir radiyallahu anhu deyir ki, yəni, sən narahat olma, sən bu Kəbə evini tavaf edəcəksən, yəni nə deyib sallar olsa eyni ilə həmən cavablar verir. Sonra Ömər deyir ki, mən çoxlu xeyxər işlər gördüm ki, Allah bu etdiyim səhv mənə bağışlasın. Sonda nəsəsini görür axət. Ondan sonra çoxlu yaxşı salih əməllər görür ki, mən kəşk ki, Peyğəmbər sallar səhv etiraz etməzdim. Və Peyğəmbər sallallahu aleyhi ve sellem sülh müqaviləsini bağladıqdan sonra sahabələrinə qalxın, qurbanlarınızı kəsin, başınızı da qırxdırın. İkinci bir imtihan, çox ağırdır. Yəni, gəlmişsən ümrəyə, heyvanların, dəvələrin sənə bir yerdə, 70-dən çox dəvə ilə gəliblər. Amma heç edə bilmirsən və ağır şərtlərdə qəbul eləmsən. Bu tərəfdən də deyir ki, Allah Rəsulu sallallahu aleyhi ve sellem gedin başınızı qırxın, qurbanlıq dəvələrinizi kəsin. Allaha and olsun ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bunu 3 dəfə təkrar etdi. Lakin sahabələrdən heç biri ayağa qalxmadı. Çox ağırdır. Yəni, asik eləmirlər, lakin çox ağır gəlir nəfsə.
Sahabelerin yerlerinden tərpənmədiyini görən Peyğəmbər sallallahu aleyhi ve sellem Ummu Sələmənin yanına gəlir və onların bu etinasızlığını ona xəbər verir. Ummu Sələmə də deyir ki, ey Allahın elçisi, istəyirsən onlar sənin əmrinə tabi olsunlar, bayrı çıx, sonra qurbanlıq dəvələrini kəsməyincə və dəlləyini çağırıb başını qıxdırmayınca onlara bir kəlmə belə demə. Çıx sən elə. Eyb yox, sözlə ağırdır bunlara qəbul edəm. Sən get elə, başı qıxdır, qurbanlıq dəvələrini kəs. Və onlara da heç nə demə. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bayra çıxıb, qurbanlıq dəvələrini kəsdi, dəlləyini çağırıb başını qıxdırdı və onlara heç bir söz demədi. Bunu görən sahabələr də dərhal qalxıb qurbanlıq dəvələrini kəsdilər və bir-birlərinin başlarını qırxmağa başladılar. Hətta iş o yerə çatdı ki, onun əmrini daha tez yerinə yetirmək üçün baş vermiş tartışma nəticəsində sahabələr bilmədən az qala bir-birlərini, yəni öldürmüşdülər. Sonra mömin qadınlar Peyğəmbərin sallallahu aleyhi ve sellem yanına hicrət etdilər. O əsnada bəzi qadınlar gəlib hicrət edirlər Peyğəmbər sallallahu aleyhi ve sellem yanına. Məkkədə olanlar, İslamı qəbul edən qadınlar. Allah subhanahu wa ta'ala deyir, bu ayələr naz edir. Ey iman gətirənlər, mümin qadınlar hicrət edib sizin yanınıza gəldikləri zaman onları imtihana çəkin. Allah onların imanını daha yaxşı bilir. Əgər bunların mümin olduqlarını bilsəniz, onları kafirlərə qaytarmayın. Yəni, bu müqavilə aid deyil. Müqavilədə nə gəlmişdi? Kim İslamı gəlsə tərəfə geri qaytarsa, amma qadınları qaytarmaq olmaz. Allah-u Teala bu ayə ilə göstərir ki, qadınları, iman gətirən qadınları o kafirlərə qaytarmayın. Nə bunlar onlara halaldır, nə də onlar bunlara halaldılar. Kafirlərin bu qadınlara sərf etdikləri mehri özlərinə qaytarın. Mehirləri qaytardın kafirlərə. Həmin qadınların mehirlərini özlərinə verdiyiniz halda onlarla evlənməyinizə heç bir günah yox. Yəni onlarla evlənə bilərsiniz. Mehirlərini qaytarın və o qadınlarla da evlənə bilərsiniz. Kafir qadınlarınızı kəbin altında saxlamayın. Sərf etdiyiniz mehri tələb edin. Yəni kafirləri də saxlaya bilməsən öz izdivacında. Qoy onlar da mömin qadınlara sərf etdikləri mehri sizdən tələb etsinlər. Allahın hökmü budur. O sizin arada hökm verir. Allah biləndir və hikmət sahibidir. Mümtəhinə surəsində olan ayədir Mümtəhinədə. Deməli, mehirləri qaytarsan, qadını boşayırsan. Həmçin kafirlər də o müsəlman qadınlardan öz mehirlərini istəyə bilərlər və beləcə ayrılırlar və sonra müsəlmanlar da onlarla evlənə bilər, heç bir problem yoxdur. Deyir ki, bu ayə nazil olduqdan sonra Ömər radiyallahu anhu iki müşrik zövcəsini boşadı. Məkkədə iki dənə müşrik zövcəsi qalmışdır. Və onlardan birini Muaviyyə ibn Əbu Sufyan, hələ o vaxt müşrik idi, digərində Səhvan ibn Ümeyyə alır. Peyğəmbər sallallahu aleyhi ve sellem Mədinəyə gəldikdən sonra müsəlman olmuş Qureyşli Əbu Basir onun yanına gəlir. Aha, artıq İslamı qəbul edib gələnlər var. Qureyşlər onu geri qaytarmaq üçün iki adam göndərirlər. Müqaviləni yerinə yetirmək lazımdır. Nə olsun gəlib? Artıq geri qaytarmalısan. Çox ağır bir imtihandır. Deyir ki, iki adam göndərirlər və onlar Peyğəmbərin yanına gəlib, bizimlə bağladığın sülh müqaviləsinə əsasən Əbu Bəsri geri qaytar. O, Əbu Bəsiri həmin iki nəfərə təhvil verir Peyğəmbər sallallahu aleyhi ve sellem. Onlar Əbu Bəsir ilə Məkkə yola düşürlər və nəhayət gəlib Zülhüleyfəyə çatdılar. Burada onlar xurma yemək üçün dayandılar. Yarhamukallah. Dincəlilər ki, biraz xurma yiyək. Əbu Bəsir də onlardan birinə deyir ki, ey filan kəs, vallahi ki, sənin bu qılıncın çox gözəldir. Çox gözəl bir qılıncdır. O adam da deyir ki, qılıncın sahibi. Qınından çıxardır və deyir ki, doğrudan da bu çox gözəl qılıncdır. Mən onu bir neçə dəfə təcrübədən keçirmişəm. Əbu Basir deyir ki, göstər görüm necə bir qılıncdır. O da qılıncı onu ötürəndə qılıncı əlindən alıb həmən insanı öldürür. Məsələn, hiləşədir. Deyir ki, hərb hilədir. Deyir, nə geçən qılıncı, ver bilən baxım görüm onu. Dur, ha, çox gözəl qılıncı deyir, mən bunu keçirmişəm təcrübədən. Göstərəndə alır əlindən bunu öldürür. O birisi də qaçır. Düz gəlir, qaçır Mədniyə, girir Peyğəmbər sallallahu aleyhi ve sellem məscidinə. Əbu Bəsir də gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem yanına,
Deyir ki, ey Allah'ın peyğəmbəri, Allah and olsun ki, o sənə vədini yerinə yetirməyə yardım etdi və sən də məni müşriklərə təhvil verdin. Yəni, Allah Taala sənə verdiyi vədini yerinə yetirməyə sənə yardım etdi. Sonra isə Allah məni onların əlindən xilas etdi. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, vay bunun anasının halına. Bu müharibə alovunu qızışdıran bir kimsədir, yəni Abbasridir. Yəni bu müharibə başlayacaq, müqavilə pozulur, bu gəlir bura öldürüb, xəbər tutsalar, aləm deyəcək bir-birinə, mən də bunu qaytarmalıyam, qaytarmasam, müharibə başlayacaq. Əgər bir neçə nəfər də onunla həmrəy olsa, artıq müqavilə pozulacaq, müharibə başlayacaq. Əbu Bəsir bunu eşitdikdə başa düşür Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Tutur, yəni məni qaytaracaq. Bunu işarə edir ki, yəni bu müharibə alovunu alışdırır, qaldırır. Yəni bunu qaytarmaq lazımdır. Əbu Bəsir bunu başa düşür və Mədinədən çıxıb dənizin sahilinə tərəf gedir. Sonra müşriklərdən canını qurtarmış Əbu Cəndəl əvvəl gələn sülh əsnasında Əbu Cəndəl gəlir. Əbu Cəndəl də qaçır müşriklərdən canını qurtarır, gəlib o da Əbu Bəsirə qoşulur. Daha sonra Məkkə müşriklərindən yaxa qurtaran hər bir müsəlman ona qoşulur, Əbu Bəsirə. Yəni bir dəstə qururlar və beləliklə də onlar qüvvətli bir dəstəyə çevrildilər. Vallahi onlar hər dəfə Qureyşin ticarət karvanının Şama yola düşdüyündən xəbər tutduqda karvanın qabağını kəsir və onları öldürüb mallarını götürürdülər. Bu təhlükəni görən də Qureyş öz tərəfindən bir nümayəndəni Peyğəmbər sallallahu aleyhi və səlləm yanına göndərdi. Bu dəfə Qureyşlər Peyğəmbəri sallallahu aleyhi və səlləmi Allaha and verib aralarında olan qohumluq əlaqələrinin hörmətinə görə, yəni onların ticarət karvanlarını Əbu Bəsir və onun cəmatından qorumaq üçün ona yalvarırdı. Artıq müqavilənin özləri pozuldular. Yalvar ki, bəs dinən eləməsin də, bəs karvanlarımızı məhv eləyir. Onlar da Peyğəmbər sallallahu aleyhi və səlləmə bundan sonra müsəlman olaraq Məkkədən Mədinəyə hicrət etmiş hər bir şəxsi geri gətirilməyəcəkdir deyə xəbər göndərirlər. Ebi yox, onlara da eləməsinlər. Kim İslamı qəbul edib Mədinəyə gəlsə geri qayıtmasınlar. Özləri elə müqavilənin o birinci bəndini pozurlar. Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrindən birini Əbu Bəsirin və onun cəmatın yanına göndərdi. Ki, geri qayıtın artıq, yəni bu müqavilən bu birinci bəndi pozulub və Allah da ayə naz edir. Sizi onların üzərində qələbə çalmağa müvəffəq etdikdən sonra Məkkə vadisində onların əlini sizdən, sizin də əlinizi onlardan çəkən odur. Artıq bunlar haqqında ayə nazil olur. Bu da Fəth surəsində olan ayələrdir. Deməli, bu müqavilə belə baş verir. Müqavilə baş verir, lakin bunun özü bir müsəlmanlar üçün ağır olsa da ilk başlanğıcda belə görsənsə, lakin sonradan bu fəth olur, fəth sayılır. Ona görə sahabələr həmişə deyər, ya İbn-i Məsud ya da İbn-i Abbas deyir ki, deyir, siz Məkkənin fəthini fəth sayırsın, lakin biz deyir, Hudeybiyyənin fəth sayırıq. Yəni, Hudeybiyyənin fəthindən sonra müsəlmanlar çox rahatlanırlar. Hə, bax, Qureyşlə müharibə dayanır, onun elə müqavilə bağlayırlar. Və bundan müsəlmanlar çox istifadə edirlər. İslam daha çox yayılır. Dəvət daha güclü gedir. Ətraf qəbilələrlə əlaqələr qurulur, dəvət gedir. Hətta onların döyüşəndə belə Məkkə müşriklər müdaxilə eləmirlər. Və beləcə bu 2-3 il müddətində, təsəvvür bu 2 il müddətində Məkkənin fəthində nə qədər insan olur Peyğəmbər sallallahu aleyhi ve sellem yanında? 10 mindən çox insanla Məkkəyə daxil olur, silahsız və s. Görürsən, bu həqiqi fəth elə bunu sayırlar. Sizdir Məkkənin fəthini fəth sayır, lakin bizdir Hudeybiyyəni fəth sayırıq. Deməli, 10 illik müqavilə bağlanılır ki, artıq Qureyş heç bir döyüş olmayacaqdır. Deməli, dediyimiz kimi, Peyğəmbər sallallahu aleyhi və səlləm o gün müsəlmanlar əmr edir ki, saçınızı qırxın, qurbanlarınızı kəsin və həmən gün saçını qırxanlara, dibindən qırxanlara 3 dəfə dua edir, azaldanlara isə 1 dəfə, yəni Allah rəhm eləsin, bağışlasın. Belə deyərdi, kim saçını qırxıbsa Allah onu rəhm etsin, onu bağışlasın, 3 dəfə deyərdi. Lakin kim azalıbsa onlara 1 dəfə dua edərdi. Həmçinin bu Hüdeybiyyə sülhündə 70-dən çox dəvəni qurban kəsirlər və Peyğəmbər sallallahu aleyhi və səlləmin də kəsdiyi qurban da Əbu Cəhlin dəvəsi idi. O vaxt qənimət olaraq Əbu Cəhildən
əldə etmişdi və ərəblərin, yəni Qureyşin acığına, onların qəzəbinə tuş gəlsin deyə, yəni qəzəblənsinə deyə elə bu dəvəni özü orada qurban kəsir. Deməli, bir hissəsini Hudeybiyədə qurban kəsirlər, digər hissəsini isə Nəcə ibn Cundubla göndərdiyi dəvələri Məkkənin yaxınlığında, haram bölgədə kəsirlər. Lakin Qureyş adət üzrə, yəni bunlar xainlik eləyirlər. Baxmayaraq ki, müqavilə bağlamışlar, deyir, o müqavilə əsnasında 80-ə yaxın deyir, kişi Məkkədən çıxıb müsəlmanlara doğru hücum edirlər. Müsəlmanların düşərgəsinə və Peyğəmbər sallallahu onlara müqavimət göstərir və onları əsas sonra buraxır. Sonra yenə deyir, 30 nəfər yenə başqa tərəfdən 30 nəfər də yenə hücum edir. Yoxsa müqavilə əsnasında və müqavilənin sonra özləri halbuki nisbə pozurlar. Bir 30-a yaxın insan, Qureyşdən 30-a yaxın insan yenə sülhü pozmaq üçün və sülh əsnasında müsəlmanlara hücum edir. Yenə Allah rəsulu onları əsas yenə buraxır. Görürsən, buraxır ki, buraxmasam, onlar bəhanə tapacaq ki, müqaviləm pozdurun, dalaşdırın, vuruşdurun, biz nəyəm, siz yox, dava başlayacaq, yəni müharibə olacaq, qan töküləcək. Allah rəsulu bunu istəmirdi. Və həmçinin yenə 4 nəfər müşrik Peyğəmbər sallallahu aleyhi ve sellem əziyyət verəndə Sələmə ibn-i Əqva o dördünü də əsir alır, lakin Allah rəsulu yəni onları buraxır, əff edir, onları öldürmür. Və bu əsnada Hudeybiyyə sülhündə bir çox möcüzələr də baş verir. Onlardan biri dərsin əvvəlinə gedirək. Suları qutaranda bir çuxurda biraz su qalmışdır. Orada bir Allah rəsulu ox batırır və dua edir oradan su çıxır. Və onlar qaydan gedir o sudan istifadə edirlər. Həmçinin o əsnada, çünki 20 gün qalırlar orada Hudeybiyyədə. Və həmçinin qayıtmaq da yoldur. O da vaxtdır. Yiyəcəklər də qurtarır. Və Allah rəsulu sallallahu aleyhi ve sellem onlara deyir ki, nəyiniz var gətirin. İmam Buxarı da bunun üstündə keçir. Nəyiniz var gətirin və onlar nə var gətirirlər, nə qalıb yeməklərindən, çünki artıq dəvələri kəsmək istəyirlər. Ömər ibn Xattab deyir ki, siz bu dəvələri kəssəz nə ilə qayıdacaqsınız? Kəsmək lazım deyil. Allah Rəsuluna artıq deyəndə Allah Rəsulu sallallahu aleyhi ve sellem deyir, nə var gətirin. Yığırlar və ortaya bir dənə bir döşəkçi salır, bir adiyal kimi belə deyək. Deyir, nə var yığın ora. Ora yığırlar və Peyğəmbər sallallahu aleyhi ve sellem ora dua eləyir, o yiyəcək üçün Allahın bərəkətləndirməsi üçün dua edir. Və sonra deyir, gəlin yığın. Və hamısı yığır, doyunca da yeyirlər, içirlər və yığır, aparlar və yol boyu onlara bəs edir. Bu da Peyğəmbər sallallahu aleyhi ve sellem möcüzələrindən bir möcüzə idi ki, o gün baş vermişdir. Həmçinin dediyim kimi, o sülhdən sonra Məkkədən bəzi qadınlar da gəlir. Onlardan biri də Ümmü Qulsum bint Uqbə ibn-i Əbi Mu'id. Ümmü Qulsum da gəlir, o başqa Ümmü Qulsumdur. O da iman gətirib gəlir, lakin Allah Rəsulu sallallahu aleyhi ve sellem onu geri qaytarmır. Halbuki Məkkə müşriklər onu geri istəyirlər ki, qaytar, deyir, yox, qadını qaytarmayacağım. Ayəyə görə, oxuduğumuz ayəyə görə artıq möminlər gələrsə, onları imtihan edin və onları geri qaytarmaq olmaz. Baxmayaraq ki, müqavilənin şərtlərindən iman gətirilərə qaytarmaq lazım, lakin bu ayə sanki o müqavilədə, o hədisə keçəni sanki deyir ki, yəni, bu ona aid deyil. Bəzi anə deyir ki, bu ayə o hədisi nəsir, o hökmü nəsir, yəni belə deyək. Əl-mühim, o qadını geri qaytarmırlar. Beləcə bu Hudeybiyyə sülhü də hicrətin 6-cı ilində zil qayda ayında baş verir. Peyğəmbər sallallahu aleyhi ve sellem ümrə eləmək təkim etmək imkan vermirlər. Lakin yenə müsəlmanların lehinə bitir bu məsələ. Xeyrinə olur. Əlhamdülillah, dediyim kimi 10 illik müqavilə bağlı ki, döyüş olmayacaq Qureyşlə. Və Peyğəmbər sallallahu aleyhi ve sellem Məkkənin fəthinə qədər, 2 il ərzində nə qədər insanlar İslam'a dəvət edir, nə qədər insanlar döyüşsüz İslam'a daxil olurlar. Və bu müqavilə əsnasında da Xuzaa qəbiləsi Peyğəmbər sallallahu aleyhi ve sellem əhd bağlayır. Bənu Bəkir qəbiləsi də Qureyşdən əhd bağlayır, ittifaqa girirlər. Beləcə Allah Rəsulu bu 2 il müddətində çox faydalanır, dəvətlə çox məşğul olurlar. Əlhamdülillah, bəzi qəbilələr də dəvət edirlər, onlarla döyüşlər olur və bundan sonra Peyğəmbər sallallahu aleyhi ve sellem vaxt tapır, Xeybərə də gedir. O yahudilər, o xain yahudilərin üzərinə gedir. Əlhamdülillah, artıq müqavilə bağlı baxın Məkkə müşriklərindən. Ki, siz müqavimət göstərməyəcəksiniz, siz heç bir məsələyə da müdaxilə eləməyəcəksiniz. Mən kimlə mübarizə aparsam, deyə kafirlərinə, siz müdaxilə etməyəcəksiniz və bundan istifadə edir. Dərhal Mədinəyə qayıdandan sonra, 1-2 aydan sonra yenidən üzü Xeybərə yahudilər tərəf gedir. İnşallah gələn dərsdə Xeybər döyüşü haqqında danışacağıq. Allah bizə inşallah bizi xeyirli müvəffəq eləsin. Eşidə faydalı etsin. Subhanakallahumma hamdik əşhadu an la ilaha illa entə əstəğfiruka və etubu ilayk.